Və sonda Qarabağ və Şərqi Zəngəzur iqtisadi zona rayonlarında isə Türkiyədən olan mütəxəssislərin iştirakı ilə turizm, o cümlədən sağlamlıq turizmi imkanları araşdırılıb və müvafiq təkliflər irəli sürülüb. Bunu Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Şuşada keçirilən Azərbaycan Sağlamlıq Turizmi Konferansı İnkişafı İmkanları adlı konferansda çıxışı zamanı deyib. Bildirib ki, bu istiqamətdə Kəlbəcərin balneoloji turizm imkanları xüsusilə fərqlənir. Konferansda ölkəmizdən və bir sıra xarici ölkələrdən sağlamlıq və tibbi turizm sahəsinin 200-ə yaxın mütəxəssisi iştirak edir. Məqsəd Azərbaycanda müalicə sağlamlıq turizm potensialının yaradılması və Azərbaycanın beynəlxalq müalicə sağlamlıq turizm indeksində nüfuzunun artırılmasını təmin etməkdir. Yeni mərhələnin Kəlbəcərdə turizmin inkişafına dair hazırlanmış konsepsiya sənədində təklif edilən 5 turizm və rekreasiya zonasından ikisi mineral termal bulvar ətrafında olmaqla sağlamlıq turizmin profilinə sahibdir. Həmçinin Laçında mineral termal su resursları ilə zəngin olduğundan müvafiq sağlamlıq turizmi potensialına malikdir. Şuşa şəhərinin hava rekreasiya imkanları sağlamlıq turizmi üzrə istiqamətlərin inkişafına töhfə verə bilər.